Belə. Salam, hər vaxtınız xeyir olsun. Çox hörmətli Mir Mahmud bəy, xoş gördük sizə. Salam hörmətli Elçin bəy. Salam hörmətli xanımlar və bəylər. Hər vaxtınız xeyir olsun. Hamınızı xoş gördük. Cümləniz mübarək olsun. Allahın nəzəri üstünüzdə olsun. Allah dəqiq məlumata görə ki 1245 yaralımız var. Əsgər və zabitimiz var. Hal-hazırda müalicəlidirlər. Allah onlara tezliklə şəfa versin. Və 2783 şəhidimiz var sizin dediniz bu rəqəmi dediniz. Onların qarşısında olan borclarımızı, onların qisasını almaqla, onların intiqamını almaqla, onların ruhunu şad etməyi Allah bizə nəsib etsin. Onların məkanı onsuz da cənnətdir. Bizim tərəfimizdən ruhlarının şad olunması qalır. 100-dən artıq itkin düşənimiz var. İnşallah onların da tezliklə xəbərləri gələr. 103 nəfər rəsmi məlumatlardır. Bunlar sadalanıb artıq deyilib. DNT analizindən ötürü araşdırılanlar var, uyğun tədbirlər, müvafiq strukturlar bu işlə məşğuldurlar. Yəni bu rəsmi məsələlərlə bağlı yəni danışırıq və bu bütün bu insanlarımızın, bu əsgərlərimizin, yaralılarımızın, şəhidlərimizin, için düşənlərimizin, araşdırılanlarımızın hamısının valideynlərinin qarşısında baş əyirəm və böyük bir yol keçdik və bu yolda da sizin də bayaq buyurduğunuz kimi alnımızı açıq üzümüzü ağlayan şəhidlərimiz və əsgərlərimiz. Eşq olsun sizlərə. Allah bizi də sizin qarşınızda alnı açıq üzü ağlasın inşallah. Sizin yanınıza gələndə biz də alnı açıq üzü ağlayaq. İnşallah. Çox sağ olun ağa. Var olasınız. Bəli, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Mən izləyicilərə buyurun. Mən sualınızı eşitdim. Yəni bugünkü gündən bağlı başlamışsın. Sualdan başlayaq yoxsa mövzudan başlayaq? Hər halda sualdan başlayaq. Sualdan başlayaq, buyurun. Yəni biz hamımız dedik siz deyən kimi Qarabağ bizimdir. Qarabağ Azərbaycandır və Qarabağı Azərbaycan eləməyə çalışdıq hər kəs. Əlindən gələni etdi. Bu günə bu məsələlər bu qədərdir. Yəqin ki bu sual elə keçid eləyəcək mövzu da çox aktualdır. Bizim bu suala bir mənalı cavab vermək çox çətindir. Amma bu gün fakt-faktlığında qalır ki, hal-hazırda Qarabağ ərazisində olan problemlər, Rusiyanın buradakı nüfuzunu saxlamaq istəyi, Rus qafalıların bu və ya digər çağırışları, təhlilləri və Rusu hələ Rusun özündən çox sevənlərin olması, bu məsələlərə şərh verənlərin bəzən aşırı dərəcədə Rusçu olması, bütün bunların hamısı ciddi məsələlərdir. Biz Qarabağ Azərbaycandır dedi, halı baş komandan da dedi, ordumuz əlindən gələni etdi, şəhidlərimizin qanı hesabına əldə elədiyi bu torpaqları, amma hər kəs də bilir ki, hələ müharibə həm bitib, indi zəfər paradına hazırlaşır Azərbaycan, həm də müharibə davam edir. Yəni, müharibə davam edir tam qələbiyə qədər. Döyüşdə, yəni ərazilər işğaldan azad olunduqca, terrorçular məhv edildikcə, torpaqlarımız bir-bir kənd-kənd, rayon-rayon, şəhər-şəhər qaytarıldıqca, təbii ki, Qarabağ bizim olmaq istiqamətində arzu istəklərimiz gerçəkləşirdi. İnşallah bir müharibə bitib, digər müharibələr, həm diplomatik müharibə mübarizə, savaş, təhlükəsizlik savaşı, siyasi savaş, hüquqi savaş bunlar davam etməkdədir. İnşallah ordumuzun əldə elədiyi zəfərə uyğun da bunlar da olar. Bunlar arzu istəklərdir. Həm də böyük bir inan var ki, belə də olacaq inşallah. İnşallah, çox sağ olun. Siz o zəfər paradından bağlı toxundunuz yüngülvari ilə, mən onu da soruşacaqdım sizdən. Təbii ki, dekabr ayının 10-unda planlaşdırılır bu zəfər günü. Elə o zəfər gününü 1-ci 10 noyabra təyin etdilər, sonra prezident dəyişdi, 8 noyabr etdi. Ümumiyyətlə, bayramlar necə təyin olunur və yaxud da bu 8 noyabr olmasına sizin münasibətiniz? Buyurun. Allah, sosial şəbəkələrdə də biraz
belə qeyri-adi münasibət oldu bu məsələlərə. Bəzi adamlar bilmədən və yaxud bilərəkdən məsələlər, yəni formalaşmamış fikir müəllifləri, hər kəs yəni danışmağa başladı. Xeyli xaric səslər eşitdik. Bu xaric səslərin içərisində hətta Mustafa Kemal Atatürk'e dil uzadanlar da oldu. Ve cevapları da aldılar. Bence bu meselelerle bağlı artık mesele oldu ve bitti. Önceden böyle konkret olarak ayın 8'i təyin olunsaydı bir problem yok idi. Hansı güne təyin olunmağından asıl olmuyor. Bu meselelerin umumi kaydası var da. Yani günlerin vesaire de bunlar sərəncamla da olur. Ama təsdiqini tapmalıdır. Mütləq qanunverici organda da bu təsdiqini tapmalıdır. Sonra Nazirlər Kabinetine orada yazılan kimi göstəriş verilməlidir. Uygun işler görməlidir. Və meseleler təqvim planında yerini tapmalıdır. Yani bu sərəncamdan ve qanundan irəli gələn deməli vəzifələr var. O vəzifələr də yerinə yetirilməlidir aidiyyatı qurumlar tərəfindən, Nazirlər Kabineti tərəfindən. Bunlar da oldu. Və keşke bu məsələ elə əvvəlcədən elə 8-ci olsaydı çox normaldı. İndi niyə onu elədilər? O ayrı bir məsələdir. Hər halda reallıq və konkret son nəticə budur. Şükürler olsun ki bu meselelerde de fikir ayrılığına sebep olsa da, müzakirelere sebep olsa da mesele hallini taptı. Bu demektir ki, meselelere biraz təcili, sürətli, bəzən de tələskən bir münasibetler olur ve sonra da yerini tapır. Herhalde yerini taptı ve uğurdan taptı. Kiminse böyle bu mesele bir narahatsızlık yaratmadı. Bu sosyal şebekelerde olan narahatsızlığına bağlı husus olarak demiştim ki, adam dil uzattığına göre bizim qələbəmizin, zəfərimizin elde olunmasında Türk olmağımızın, bütövlükdə Azərbaycan insanlarının hamısının burada iştirak etməsinin ve Türkiye'nin müstəsna rolu olduğuna göre de bu mesele çok önemlidir. Ve yani Atatürk'ün anım gününde olması ve doğru değil. Şükürler ki uzun sürmedi bu mesele. Yani bir sutkadan sonra bu meseleye münasibet bildirildi. Herhalde bütün bu meseleler sonu xeyirlə biten, uğurla biten her şey təqdirə layık olmalıdır. Ama dediğim kimi keşke belə önceden elə bu cür olardı. Ne olsun ki belə şeyler olur. Bəli, orada bir məqam da var. Onu da soruşacağım. Çok üzr istəyirəm ağa. Yani bu zəfər gününden bağlı mətbuatda geniş yazılar gedir. Demek Erdoğan da katılacak. Gələcək Bakıya gelmesi gözlənilir. Mən soruşacaqdım. Rusiyadan necə gözlənti var mı? Rəsmi nümayəndələr bu parada qoşulacaq mı? Başa düşmedim. Rusya niye burada olmalıydı? Bəli. Hansı statüste olmalıydı? Niye burada olmalıydı? Bilmedim. Yani belki de Ruslar sülmeranların rehberi gönderecekler. Zakir Hasanov'la görüşü belirli. Bence Ruslar olmalı değil. Bu tabii ki bizim sizinle birlikte yapardığımız müzakirənin neticesi olarak bu hasıl olmayacak. Ama her halde vatandaş olarak da fikrimizi bildirmek borcumuzdur. Niye Rus olmalıydı? Hansı simada olmalıydı? Temsilciliği niye olmalıydı Rus'un? Qələbə bizimdir, qələbə Azərbaycanındır, qələbə Azərbaycanın bu qələbədə ona mənəvi, siyasi, diplomatik, hüquqi dəstək verənlərindir. Yani Bakı Yəni küçələrində, özür istəyirəm ağa, bir əlimizdə Türk bayrağı, bir əlimizdə Rus bayrağı bayram edirsə biz, elə günü bu günlərdə də, bax oradan o sual doğur, bir çox sosial şəbəkələrdə də bu sualları verirlər ki, Türkiyədən gözləntimiz var, təbii ki Erdoğan gələcək, rəsmi formada Rusiyadan necə qatılacaq mı? Bax, yani bu əsas verir ki, biz Rus bayrağını dalğalandırırıq. Buyurun. Bir protokol, bir kaydadır bu belə deyək, ama burada Azerbaycan'ın zəfər bayramıdır. Burada Rusların iştirakı onlar için de ayıp olar. Bu benim şahsi mövqeyimdir. Yani Ruslar axı burada herkes de bilir ki kimin tərəfindədirlər, hal-hazırda kimin tərəfindədirlər, kimlə müttəfiqdirlər, kime dəstək verirlər, kimin arxasında dururlar, kimi qışqırdırlar, kimi hansı terror başını necə müdafiə edirlər? Bunlar gün kimi aydın olduğuna göre, indi bizim de bazı natamam, kamil olmayan vatandaşlarımız var. Bunlar bazen o
bayraq kimindir, hansı dövlətindir belə onun fərqində deyillər vəsait bunları bunu götürürlər. Burada yadıma bir məşhur Şən və Hazır Cavablar Klubunun bir görsəntisi vardı, bir nümayiş etdirildi və burada maraqlı bir şeydi. Heydər Əliyev də baxırdı orada və indi hamının yadında olur, bir maraqlı epizod idi. Deməli, Azərbaycana səfər edirlər filan və iki nəfər söhbət edir. İndi məşhur o kardeşler de kimdirse bilmirəm. Hatta her polisdiler onlar deyəsən yüksək çinli polisdiler. Hem de burada iştirak edirlər. Ve biri Nazarbayev'in portretini tutup, biri de bir başkasının. O ona deyir ki, sen niye tutmuşsan? Deyir ki, Nazarbayev bilseydi sen onun portretini tutursan, hiç o bura gelmez. Yani Rus bura bizim paradımızda, bizim zəfər paradımızda necə iştirak edə bilər? Bilmirəm. Yəqin diplomatik korpusdan nümayəndələr iştirak edəcək. Bilmirəm. Bu başqa cür mümkün olan deyil. Amma dediyim kimi, hər halda bizim dediklərimizin o qədər də önəmi yoxdur. Özümə aid edirəm bu hissəsin. Yəni bu məsələ həm də bir protokol qaydasıdır. Ha o ki qaldı, bir əlində Rus bayrağı, bir əlində Türk bayrağı tutan, yaxud bir əlində Rus bayrağı, bir əlində Azərbaycan bayrağı tutan insanlarımız geri zəkalıdırlar ya da məqsədi yönlüdürlər. Ya da təxribatçıdırlar, ya da planlı şəkildə kiminsə tapşırığını yerinə yetirirlər. Bunlar yol verilməz məsələlərdir. Bu məsələlər de əgər hər hansı bir dövlət qurumunun və yaxud ictimai siyasi təşkilatın və yaxud hər hansı bir mərkəzin və yaxud fondun bunları demişəm deyə ad çəkmirəm daha, ehtiyac da duymuram. Rəhbərliyi, şöbə müdürlüyü, nə bilim işçisi, sıravi işçisi və yaxud xadiməsi tərəfindən görülürsə, deməli burada kiminsə məqsədi var, kimsə burada öz fikirlərini yürütmək istəyir, öz istək və arzularını deməli ifadə eləyir. Biraz da sevgi var. Yəqin ki, kiminsə sevgisi var bayrağa. Rus sevgisi yəqin hələ yadından çıxmayıb. Rusun bizə münasibətini də unudub vəsait. Belə də ola bilər. Və bir də bir sıra təşkilatların, qurumların, dövlətlərin təxribatı da ola bilər. Yəni bunlar istisna deyil. Onun üçün də bizim vətəndaşımız da, dövlətimiz də, iqtidarımız da, müxalifətimiz də bir dövlətdə bunun fərqində olmalıdır. Bu məsələlər elə olmalıdır ki, hər şey doğru olsun, dürüst olsun, Allah isteyen olsun, millet isteyen olsun, yani adaletli olsun, haklı olsun. Bütün bu meselelerle bağlı Azerbaycan cemiyeti bir şeyi unutmamalıdır. Onsuz da unutulur, sadece öyle hatırladık, biz de hatırladık. Biz 1990. yıla kadar şehitlik statüsü, şehitler sözü, şehitler hakkında, umumiyyətlə bu kəlmənin hakkında elə gündəlik nə söhbətimizdə vardı, nə leksikonumuzda işlənirdi bu belə deyək. Vardı kiminsə hardasa belədir, biri şehitlik deyəndə hətta bəziləri bunu ancaq dini müstəvidə nəzərdə tuturdular. Və 20 yanvar artıq şəhidliyi, bu şəhidlik zirvəsini Rus imperiyasının sonunu gətirdi və 20 yanvar artıq həm də bizim üçün bir yeni xiyabanın, əslində keçmiş şəhidlər xiyabanının yerində və yaxud onunla yanaşı, onun davamı olaraq yeni bir şəhidlik xiyabanı, şəhidlər xiyabanı yarattı. Və bu 1918-ci ildə şəhid düşənlərimizin, xüsusilə də Türk və Müslüman olduğuna görə qətlə yetirilənlərimizin və bu soyqırımın nəticəsi olaraq burada dəfn olunanların nəvələri, nəticələri 20 yanvar 90-cı ildə burada uyudular, burada dəfn olundular. Bu da xüsusi deyək ki, hazırlıqla və belə deyək ki, məhz Azərbaycan xalqının tələbi ilə oldu və o zaman da xalqın təşkilatı olan Azərbaycan Xalq Cəbhəsinin tələbi ilə oldu. Bunlar da bəlli. Və bunu unutmaq olmaz. Unutmaq olmaz ki, bizim tariximizdə bu 20 yanvar məsələsini kimsə də unudur, unutturmaq istəyir. O da onun biraz şəxsi məsələsi olmalıdır. Bunu öz evində eləməlidir. Rus bayrağını küçədə qaldırmağa kimsənin haqqı yoxdur. Evində istəyir, özünü Rus bayrağı ilə bələsin. Vəssalam. Yatanda da qoysun başının altına. Yaxud deyək ki, vəsiyyət eləsin ki, onu Rus bayrağına büksünlər. Nə istəyirsə eləsin. Ama Azerbaycan küçelerinde, xüsusilə de o önemli günlerde, Ağdam'ın işğaldan azad olunduğu günde, Kəlbəcərin işğaldan azad olunduğu günde, sonra
Laçının işğaldan azad olunduğu gündə heç vaxtı küçədə kimsənin özünə Azərbaycan vətəndaşıyam deyən bir kimsənin Rus bayrağı qaldırmağa haqqı yoxdur. Biz əgər insan olaraq ona münasibət bildirməsək də şəhidlərin ruhu ona qənim olar. Allah onu qəhr eləyər. O yox olar. Ən azından xəcalətindən ölər. Yəni və bu olmamalıdır. Və bunu eləmək istəyən də kim varsa, o da mütləq və mütləq millətin qəzəbinə tuş gəlməlidir. Və bu olmalıdır. Biz bunları deməsək, etməsək, bunlara münasibət bildirməsək, heç nə özümüz özümüzü bağışlayarıq, nə millət bizi bağışlayar, nə də Allah bizi bağışlayar, nə də o həmişə çox yüksək qiymətləndirdiyimiz şəhidlər də onların ruhu da bizi bağışlamaz. Bəli, ağa, təşəkkür edirik. Mən icazənizlə bir nümunə göstərim sizə. Təbii ki, hər kəs bilir və geniş müzakirəyə səbəb olubdur. Belə bir adam var, mən nümunə kimi göstərəcəm, belə bir deputat var. Demək, nədən gedir söhbət? Deputatdan qalmaqallı açıqlama, Türk ordusu Qarabağa gəlməməlidir. Net formasında. Sonra buna tutulan bu iradlarla bağlı yenidən təkrar bir açıqlama verib ki, kim nə cür yozur, kim necə başa düşür və hətta kim nə qələt edir özü bilər. Üzr istəyirəm, yəni bu mənim ifadəm deyil. Bu formada da təzədən bir təkzib əvəzinə belə bir fikir söyləyibdir. Yəni belə adamlar var, hələ bizim cəmiyyətdə var, idarə etmədə var, hətta parlamentdə var. Bu adam deputatdır, daimi də dövlət kanallarından çıxış edir. Rəsmi qaydada tez-tez politologda çıxış edir. Rasim Musabəyev belə bir fikir söyləyib ki, Türk ordusu Qarabağa gəlməməlidir. Niyə gəlməməlidir? Bu adam nədən narahatdır? Mən bir nümunə gətirdim sadəcə. O, Rusiyanın tərəfini tutan. Valla bu bilmirəm, adamların haqqında adam çalışır ki, danışmasın fərdlərin haqqında. Amma bunlar özləri gülləyə gəlirlər. Yəni, söz gülləsin. Təbii ki, kimdir ki, deyək ki, nədir, Rasim Musabəyov ki, ona güllə də heyifdir ki, kimsə güllə alsın. Söz gülləsinə tuş gəlirlər. Adamın mövqeyi, siyasi mövqeyi bəlli. Gəzmədiyi partiya olmadığı yer, Ayaz Mütəllibovun təyin elədiyi adam, Müsavat Partiyasında yüksək Çində filan da olmuş, seçilmiş adam, hal-hazırda yafta olan adam, Nərimanov rayonunda səs verilməyən amma mandat alan adam, yəni vaxtı ikən olan o dairədə seçkilərində heç birində heç nə qazanmayıb, orada müxalifət qazanıbdır, amma onun adına yazıblar, deməli belədir və babasıdır, nə bilim, dədəsidir, əcdadıdır, kimdirsə də bu Qəzənfər Musabayev də Bakının birisində, Bakının da komendantı olub da, o belə də budur. Bu gəlməməlidir deyir, bunu mənə elə gəlir ki, bu adam susturulmalıdır. Yox, əgər bu adam bu cür danışırsa, Polad Bülbüloğlu elə danışırsa, Elmira Axundova elə danışırsa, deməli, bunlar öz başına danışmırlar. Hansısa bir əl bunları idarə eləyir. Bizim bilmədiyimiz şeylər var. Məncə Rasim Musabayev özü boyda bir qələtdir, özü ağırlığında bir qələtdir. Və bu məsələyə mütləq və mütləq İlham Əliyev münasibət bildirməlidir. Ona görə yox ki, mən deyirəm. Sadəcə düşüncəm belədir. İlham Əliyev Ərdoğana dostum və qardaşım deyir. Hər gün bizə dəstək verdi deyir. Mənəvi dəstək verdi deyir. Belə. Bu da burada belə meydan sulayır. Və icazə verin, onda bir balaca da fikirləşək ki, nə baş verir ölkədə? Niyə bu belə olmalıdır? Niyə bu adam belə danışmalıdır? Ya bunun o qədər böyük arxası var, dəstəyi var digərlərinin də. Belə, ya da özlərini dəli oğlanlığa vurublar, qanmazlığa vurublar, belə danışırlar. Azərbaycanın zəfər qazanması, bu 44 günlük müharibənin nəticəsi olaraq əldə olunan zəfərin birinci təminatçısı Azərbaycanın milli ordusudur, amma vur demək vurmaqdan irəlidir və Türkdür, Türkiyədir, Türkiyə Cumhuriyyətinin dəstəyidir, eləcə də dünya dövlətlərinin bir neçəsinin. Onlarla belə dövlətlər var, İsrail var, Pakistan var, Əfqanistan var, Böyük Britaniya var, və s. belə də dövlətlər var, Ukrayna var,
Bütün bunların hamısı, yəni haqqa dəstək verənlər var. Bəs bunlar kimdir? Boşa düşmədik. Bu adamlar niyə siyasi səhnədə qalmalıdırlar? Niyə bunlara efir verilməlidir? Niyə bunlardan nəsə soruşulmalıdır ki, əvvələ sən axı bu məsələyə münasibət bildir. Adama deyərlər, sən kimsən? Kimin nəyisən? Sən erməni də deyir ki, bura Türkiyə ordusu gəlməməlidir. Bizim düşmənlərimizin hamısı deyir, sən də deyirsən. Soruşma qayıb olmasın, sən kimin əmisi oğlusan? Bəlli deyir, sən kimsən? Və hələ üzr günahından betər, üzr istəmək əvəzində başından böyük qələt eləyib. Bir daha deyirəm, başından böyük qələt eləyib deyirsən, təkrarlayırsan ki, gəlməməlidir, kim nə düşünür, düşünsün. Səni hamı qınamalıdır. Səni zamanında da qınamaq lazım idi. Sən əgər övladıva 31 avqustda toy eləyəndə səni qınasıydılar. Qubadlının anım günündə toy eləməzlər, adam oğlu adam. Bəli. Onda yerində oturmalıydın. Başqa şeylər olsan da deyilsəydi ki, belə yox, belə olmalıdır. Onda sən yerində oturmalıydın. Hər halda bu da indi adamdır. Adam bəzən bunlara qıymır nəyə görə ki, əhalimizin umumi sayına daxildirlər. Ona görə də belədir. Amma bu adamların yeri bu Milli Məclisin binası deyil, başqa binadır. Onlar parlamentdə ola bilməzlər. Sabah İnşallah da, yəni konkret sabah ayın dekabrın 5-i yox, inşallah yaxın günlərdə Azərbaycanın zəfər gününü, xüsusilə bu müharibənin nəticəsi olaraq, zəfər günü qutlananda, qeyd olunanda parlamentdə sən də olasın. Sənin kişiliyin və cəsarətin çatırsa Erdoğan ora gələndə durmazsan, girərsən stolun altına, gizlənərsən, angırarsan orada ki, Türkiyə Qarabağa gəlməməlidir, Türk ordusu gəlməməlidir. Qəribə səs çıxardarsan, ifadə üçün üzr istəyirəm məndən böyüklərdən və kiçiklərdən. Bu adamlar nəhayətdə susmalıdırlar da, ayıblarına kör olmalıdırlar da. Nə qədər olar ya belə? Nə qədər olar bu? Ya da çıxıb geçsinlər də müdafiə elədiklərinin yanına qalsınlar, orada fəaliyyət göstərsinlər. Yəni adam bir ayıb da bilməlidir də, məncə bilməlidir. Amma belə də olmur da, bu cür, bilmirəmi, məcbur eləyirsiniz, adam danışır, yəni, siz demirəm ha, belə Rasim kimilər məcbur eləyir. Sənin insanlıqda payın yoxdur, sənin adamlıqda payın yoxdur. Əgər sən bu cür düşünürsənsə, səni niyə mandatlaşdırırlar, sənə niyə mandat verirlər? Nəyin xatirində, kimə görə, nəyə görə, hansı qabiliyyətə görə, hansı xidmətə görə? Sən niyə o parlamentdə oturmalısın? Bunları niyə axı bunları cəzalandırmırlar? Niyə bu məsələlər belə olmalıdır? Niyə bunlar adamların əsəbləri ilə onu oynamalıdır? Niyə Azərbaycan adına ləkə olmalıdır bu adamlar? Niyə bunlar silinməməlidirlər? Ümumiyyətlə yaşamalıdırlar bunlar. Niyə silinməsin bunlar o Milli Məclisdən, başqa-başqa yerlərdən falanlar? Niyə ictimai qınaq olmamalıdır? Niyə onun qonşuları yaşadığı blokda filanda əlahiddə yaşayır, hansısa bir planetdə yaşayır, Bakıda yaşayır da yəqin ki. Niyə buna irad tutmurlar? Niyə onun yanında olan, sağında və solunda oturan adamlar demir, sənin üzvə lənət? Sən nətər adamsın, sən? Sən adamsan mı? Yəni, bu məsələlər belə üzr istəyirəm, bu cür olmalı deyil. Sən rusperəssən, cəhənnəm ol. Sən İlham Əliyevin əvəzində niyə danışırsan ki, gəlməməlidirlər. Bu adam bütün siyasətin, dövlət siyasətinin əleyhinədir. Bu adam bütövlükdə belə deyir. Mən ona görə dedim də, bu gün dedim ki, bizim bir efirdə olanda Rusiyanın politologları, Rusiyanın diplomatları, Rusun diplomatıdır, Rusun politologudur, Rusun millətvəkildir, Dumasının üzvüdür, nə bilim, belə və s. Bizimkilər də bilmirsən ki, kimə xidmət edir. Bu da onun haqqında gündüz demişdim ki, bu da cicləyir. Ağzına və ağlına gələni danışır. Yəsi var. Buna bir yəyə duran varsa, gəl, buna mandat verən, zəhmət olmasa yəyə dursun, bağlasın bunu ya ayağına, ya da ki, bunun noxtasını, nə bilim, yüvənini zadını çəksin. Ayıb işlərindən məşğul olmasın. Yetər artıq belə şeylər. Təşəkkürlər, ağa. Çox sağ olun, bəli. Layiqincə qiymət veririz. Ancaq mən düşünürəm ki, və tək mən yox, bir çox insanlar düşünür ki, bəli, bu adamların, bu tip adamların yəsi var, elə ona görə də parlamentdə oturub, arxası möhkəmdir. İnsanlar bu cür düşünür. Mən növbəti sualı verəcəm, ancaq izləyici var. Buyurun, sualınızı verin. Salam, axşamı seyir üçün bəy. Axşamı seyir. Mahmud bəyə salam edirəm. Mənim Mir Mahmud bəyə iki sualım var. Buyurun. İstəyərdim sadəcə olaraq Mir Mahmud bəyə münasibətini bildirsin.
Birinci növbədə Mir Mahmud bəy, mən demək istəyərdim ki, bizim heç birimizə sirr deyil ki, bütün Azərbaycanda yaşayan və qıraqda yaşayan Azərbaycanlıların hamısı bilir ki, Azərbaycan hakimiyyətində istər deputat, istər nazirliklərdə uzun illərdir ya anası, ya nənəsi, ya həyat yoldaşı erməni olan insanlar çox böyük vəzifələrdə otururlar. Və bir neçə gün bundan əvvəl prezidentin çıxışlarının birində dedi ki, Qarabağda qalıb yaşayan ermənilər Azərbaycan vətəndaşıdır. Yəqin çox güman ki, gələcəkdə Azərbaycan parlamentində İlxan kəndindən və yaxud da Xocavənddən olan erməni millətinin nümayəndələri də yəqin ki, deputat ola bilər. Çox güman ki, belə bir, yəni bu, ola desin ki, olsun belə. Mənim sualım budur ki, nə qədər ki, bu insanların Azərbaycanda hal-hazırda vəzifə tutduğu bir vaxtda və onların anasının, yaxud da həyat yoldaşının, nənəsinin erməni olması onlar üçün sanki bir domuq qılıncı kimi, bir şantaj elementi kimi onlara Azərbaycanın əleyhinə, xalqın əleyhinə əsasən də işləməyə üçün bir təzyiq vasitəsi kimi istifadə olunur. Ola bilər hakimiyyət tərəfindən, ola bilər ayrı-ayrı qüvvələr tərəfindən, xarici dövlətlər tərəfindən. Bunun reqallaşması, bunun açılması və onların anasının və yaxud da həyat yoldaşının erməni olmasının heç bir təhdid olmamasını artıq insanlara çatdırmaq daha yaxşı olmazdı ki? Yəni bu xalqa, dövlətə onların yəni, həmişə bir şantaj elementi kimi onlardan istifadə edib Azərbaycan dövlətçiliyə zərbə vurulmaması üçün. Mən Azərbaycanın baş prokurorunun Qaranovun neçə il hamı bildi ki, anası ermənidir, işlədi, yəni yaxşı, pis. Amma sanki o bundan bunu açıb göstərməyə həmişə qorxurdu. Və yaxud da o bayraq meydanını dikən adam kimi isə dedilər onun da anası. Bunların açılması və millətin hamısının içərisində, yəni burada bir kompleks olmasa daha yaxşı olar. Nəinki bunu gizli saxlamaq. Məsələn, deyirlər Azərbaycanda, Bakıda 30-40 min erməni var. Var, nə olar ki, onun öz familiyası ilə, adı soyadı ilə qoy açılsın, göstərilsin. Əgər bunlar bizim vətəndaşsa, Bakıda yaşayırsa, bu niyə gizli saxlanmaq? Biraz konkret edin, zəhmət olmasa, qardaşım. Bu həm də adı Azərbaycan təbliğatının qarşısını alması üçün lazım olar. İkinci sualım, Kəlbəcərə Ağdərə yolu ilə getmək mümkün olacaq mı yaxın müddətlərdə? Buna bir ayrılıq gətirərdiniz. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun zənginizə görə və bir daha xahiş edirəm. Bu yoldaş hər zaman konkret verir sualına. Ancaq bir daha xatırladıram. Mümkün qədər sualı qısa edin. Buyurun, ağa, suallarla bağlı. Təşəkkür edirəm. Bu Azərbaycan dövlət strukturlarında və bütün strukturlarda istisnasız olaraq yerləşmiş ermənilər var. Erməni mənşəli adamlar var. Nə bilim, anası, arvadı və s. belə. Hətta zaman-zaman bir efirlərdə demişik, anası, arvadı və gəlini erməni olan və strukturlarda özdə sahibliyə, yəni az qala ailə podratına çevirdiyi yerlər var. Bunlar sir deyil. İndi bəy soruşur ki, bunlar daha yaxşı olar ki, bunlar deyilsin. Bunlar, bu barədə o qədər danışmışam, təkrar danışmaq istəmirəm. Hətta mən müraciət eləmişəm keçmiş Daxili İşlər Nazirinə ki, sən o siyahlar hamısı var, bunların familiyalarının dəyişilməsinin barəsində məlumatın var. Bu siyahları bilirsiniz və bunu lazım olsa belədir. Deyin İlham Əliyə və təqdim edeyim filan. Bunu da biraz başqa cür qəbul edə bilər və s. Hətta müraciət edə bilər ki, dedin o siyahları verdi ya yox. Mən müraciət eləmişəm ki, ictimai rəyə çıxartmışıq və s. Əlavə də dedim, bildiklərimizi də deyək. Bu təbii ki, olsaydı çox yaxşı olardı. Daha sən Martanı nərgiz eləyəndə, nə bilim, filan kəsi xoşbəxt eləyəndə, adın dəyişəndə, güya ki, onun mahiyyəti dəyişir ki, belə. Yəni, bunlar mütləq və mütləq olsaydı daha yaxşı olardı. Bizim yeni yollar, alternativ yollar çəkilir, bilirsiniz. Bu yollar olması lazımdır. Amma mövcud yolların istifadə verilməsi daha tez başa gələrdi. Bu cür olsaydı daha yaxşı idi. Təbii ki, biz istəyərdik ki, bizim əvvəl işləyən yollarımız işləsin. Xan kəndinə də, Kəlbəcərə də, sizin dediyiniz və demədiyiniz yollarda olsun. Alternativ yollarda olsun, mütləq çəkilsin. Amma bunların öncədən bu olanlardan özümüz də istifadə eləyək. Daha sülməramlıların özlərinin Bərdə, Ağdam, Əsgəran, Xankəndi
yoluyla ancaq Sülhməramlılar getməsin. Bu yaxında gördünüz də bu marşrutu və qatarla Bərdəyə, Bərdədən də deyək ki, nəqliyyat özü hərəkət elədi. Bunlardansa bizim özümüzün də bu məsələdən Azərbaycan olaraq istifadə elədiyimiz, eləməyimiz daha doğru olardı. Amma bugün mövcud olan vəziyyət və hal-hazırki vəziyyət durum bundan ibarətdir. Bundan da istəsək də, istəməsək də suallara cavabın necə olmasının aslı olmayaraq hələlik barışmalıyıq. Amma biz bu məsələdə mübarizəmizi də davam eləməliyik. Müzakirələr davam elədiyi kimi mübarizə də davam eləməlidir. O cümlədən müharibə bitdiyi kimi müharibə də davam eləməlidir. Mütləq və mütləq belə olmalıdır. Və hər sahədə bu mübarizə sona qədər və millətin istək arzuları gerçəkləşənə qədər davam eləməlidir. Təşəkkürlər ağa, çox sağ olun. Mən təbii ki, zəng var, ancaq az sonra mən yoldaşı qoşacağım. Çünki bir sualım var, bu müxalifət düşərgəsindən bağlı olacaq. Demək, bu vətən savaşında, hörmətli Mir Mahmud bəy, bu 44 günlük savaşda müxalifət bütün mövqeyini, bütün maraqlarını kənara qoydu, milli birlik göstərdi, dəstək oldu, hətta 50 partiya birlikdə bəyanat da verdi. Çox gözəl, bu milli birliyi biz əldə etdik. İndi mənə maraqlıdır müxalifətin mövqeyi. Daha hər kəs məlumdur, artıq 44 günlük savaş bitdi və qarşıda zəfər günü də təyin olunub ayın 10-una. Müxalifət qatılacaq mı zəfər paradına? Buyurun. Bu vətən savaşında müxalifət maraqlarını deyirsiniz, qoydu qırağa. Əslində, ölkənin müxalifətinin istənilən halda vahid marağı var. Dövlətçilik marağı birincidir. Sonra da bu dövlətçilik marağından irəli gələndə mən hakimiyyətdə olsam səndən yaxşı idarə edərəm, bu məsələlər belədir, tənqid eləmək və s. Bu da müxalifətin elə borcudur, vəzifəsidir. Onun üçün də dövlət marağı təbii ki, vətən savaşında birinci olduğuna görə də siyasi partiyalar biz belə ifadə elədik ki, oldu müharibə partiyası və burada vətənin, torpağın, millətin, dövlətin maraqları birinci oldu. Ona görə də vətəni, yəni bu dövləti təmsil edənlər hansı qərarı qəbul edilərsə müharibə ilə bağlı, o qərara da hər kəs uydu. Və bu da çox normal bir məsələ idi. Və indi nədir məsələ? İndiki halda artıq müxalifətin bu məsələlərlə bağlı məsələ bitsə də, ömür bitər, yol bitməz. Bu yol ki var, vətən yolu, dövlət yolu, bu yolu mütləq və mütləq davam eləmək lazımdır. Burada da davam olacaq. O ki qaldı konkret olaraq zəfər paradında kimin iştirak eləməsi, müxalifət iştirak eləyəcək, etməyəcək. Bu paradı təşkil eləyənlər var. Bu paradda iştirak eləyənlər var. Bu paradda vətəndaşlar iştirak eləyəcəklər. Təbii ki, burada bir xüsusi qonaqlar var, şəhid ailələri, şəhid valideynləri. Xüsusi qonaqlar olacaq ki, sağalmış bizim Qarabağ qazilərimiz, istər birinci Qarabağ savaşı, istər ikinci Qarabağ savaşı, yəqin ki, bunlar nəzərə alınacaq da, ağıl kəsən belədir. Sonra, deyək ki, uyğun strukturlar və s. O cümlədən də kimi nəzərdə tutarlar, dəvət edirlər, eləyərlər, kimi dəvət edəməzlər, eləməzlər. Burada əlahiddə xüsusi olaraq müxalifət olacaq, olmayacaq, bu gündə belədir. Məncə bu müzakirə mövzusu olmalı deyil. Heç ona ehtiyac da yoxdur. Birdən də deyərlər ki, bunlar özləri başlayırlar özlərindən məsələyə münasibət bildirməyə, ay belə orada iştirak eləsin, burada iştirak eləsin. Azərbaycanın qələbəsi hamımızın qələbəsidir. O qələbədə ən çox iştirak eləyən və birinci dərəcəli iştirak eləyən şəhidlərdir. Sonra qazilərdir. Yəni, bunlar bu yazıblar da, bu tarix yazıblar. Biz də bunu qeyd eləyirik. Qeyd edəndə xeyli boşluqlar var. Məncə ondansa, bax bu boşluqlar aradan qaldırılmalıdır. Bizim inancımız var. Az bir qism adam var ki, bizdə ateistdir də. O da yəqin ki, çox az olar. Onlar elə faiz olmaz. Amma hər halda var da belə. Bizim inanclarımıza görə, biz İslam ölkəsiyik. Amma rəsmi bizim, belə deyək ki, dövlət dindən, din dövlətdən ayrı olduğuna görə, bizim heç də o məsələlərə münasibət bildirməyimizə də ehtiyac yoxdur. Heç bəlkə də dini qurumlara da ehtiyac yoxdur. Heç bəlkə də Qafqaz müsəlmanları ruhani idarəsinə də ehtiyac yoxdur. Bəlkə də, bəlkə, bəlkə. Nə qədər istəsəz, belə bəlkələr var. Amma bir qayda var idi. Cümə axşamları hər kəs, inanc adamları, öz valideynlərini, ölənlərini, şəhidlərini yad edir.
Bizde de cuma akşamları bütün kanalların hamısında deyək ki, çal çağırdı. Ha, bizim inanclarımız var da bu şehitlere göre bunu heç olmasa mütləq mütləq eləmək lazımdır. Bir. İndi Vasım Məmmədəliyev dünyasını dəyişib Allah gəni gəni rəhmət eləsin. Verilişler olmalıdır cuma akşamı. İndi sizə bəziləri bir yazılar elədilər, pozdular ki, biraz böyle deyək ki, çox bilmişdi elədilər ki, bu Allahu Ekber nədir? Siz bilirsiniz ki, bizim bütün qələbələrimizin başlanğıcında Allah'ın adı var. Ya Allah, Bismillah, Allahu Ekber deyib Qafqaz İslam ordusu da bütün Müslüman şərqi de bizim ordularımızda. Nətər olur ki, Hristiyanlar, üzr istəyirəm, bütün dini bayramlarında dövlət başçıları, elə Putin, elə nə bilim filan kəs, elə filan kəs gedirlər kilsiyə, bayramlarını qeyd edirlər normal. Hələ bəlkə de indi görmədiyimiz məsələlər də var. O da olur, başqa işlər də olur filan. Xas suyundan tutmuş, tüstü verməkdən tutmuş hər şeyə zən edirlər. Bizimkilər cümə axşamı bir dənə bir Fatihə vermək, bir sayğı duruşunda olmaq, bir yad eləmək şəhidini bunu ayıb sayır, geriliş sayır. Ama siz bilirsiniz ki, bak bu 2783 nəfər rəsmi şəhidimizin əksəriyyəti öz qazi qardaşları tərəfindən yuyularaq, kəfənlənərək yola salınıb. Özləri orada o qardaşlarımız və bəlkə də o kəfən şəhidini kəfənə tutan, yola salanların özləri də sonra şəhid olublar. Bizim milli qəhrəmanımız ibadət zamanı Şuşada şəhid olub. Azam verəndə şəhid olanlarımız var. Bunları eləmək lazımdır. Nəinki paradda, zəfər paradında kim olacaq, kim olmayacaq filan. Bunlar 10-cu dərəcəli məsələdir. Və o iş təşkil edənlər hamısı bunu görəcəklər. Əslində paradda iştirak edənlər o qədər də hala bir tarafa bakırlar da adam çok olur. O konaklardan tutmuş her şey seçen. Onlar onu seyredebilmirler. Böyle ekran başında oturanlar, kenarda biraz da uzakta olanlar daha yaxşı görürler. Bir neçə kanal, bir neçə kamera işleyir, filan canlı yayım edir. Böyle bir göğe bakarsan yerdeşin texnikadan haberin olmayacak. O birisi görsəntilərdən haberin olmayacak. Mesela kenardan durup tamaşa eləmək de güzeldi. Fərqi yoxdur. Esas mesele odur ki, Azerbaycan'ın qələbəsi elə tam olsun və bütün xalqın istədiyi olsun. Parad da nə tər olacaqsa onun onsuz da dövlət rəhbəri də ondan deyək ki bunun təşkilatçıları da bu işi təşkil edib icra edənlər də hesabat verənlər də raport verənlər də onlar və qəbul edənlər də onlar bu məsələnin yəni o görünən tərəfidir. Əsas odur ki məsələ bizim qələbəmiz daimi olsun. Əbədi olsun müstəqilliyimiz, bütövlüyümüz əbədi olsun. Torpaqlarımızı işğaldan azad eləyək. Torpağımızda bir nəfər də olsun. Düşmən olmasın. O bitkilərə qarşı necə zəhərləyici maddələr işlədirlər, bütün o zərərvericiləri məhv eləyirlər. Bax, Azərbaycana zərər verənlərin hamısı zərərsizləşdirilməlidir, öldürülməlidir, məhv edilməlidir terrorçu olduğuna görə. Ha, bu olacaq əsas elə parad da odur. Qalanları da İnşallah yaxşı olur. Teşekkürler ağa. Çok sağ olun. Var olun. Sizi biraz gözlettim mi? Üzürlü sayın. Buyurun. Efirde sualınızı verin. Buyurun. Hoştu. Ağanın sözü çok hoştu bizim için. Buyurun. Şimdi Allah şehitlerimize rahmet eylesin. Bütün canlı şehitlerimize. Buyurun. 30 yıl veriyorum. Bütün şehitlere. Ben birinci sualımı yönetim de kardeş. Siz verdiniz ağaya. İkinci sualıma geçeyim. Ağa siz indiki dövrden sonra gelememizi geri edenden sonra döyüş meydanında qələbəmizi qazandı. Masada 52 partiya, 50 partiya birləşib iqtidarın kömək eləyə biləcək mi? Lazım olacaq. Biz vətən namı, dövlətimiz namına nə gərəkirsə onu etməliyik. Borcumuzdur. Özümüzə hər kəs özünə cavab deyir də. Təbii ki, başladığımız işi başa çatdırmalıyıq. Və torpaqlarımız işğaldan tam azad olunmalıdır. Döyüşdə əldə etdiklərimizi masada uduzmamalıyıq və həm də bütün bu baş verənlərdən başımızı itirməməliyik. Hər kəs, iqtidarda, müxalifətdə baş gicəllənməsi olmamalıdır. Əsl müharibə bundan sonra başlayır. Əsl müharibə zəfər paradından sonra olacaq. Dost da bilinəcək, düşmən də bilinəcək. Siyasi sahədə bayaq toxundum, diplomatik sahədə, kütləvi informasiya sahəsində, informasiya sahəsində, təhlükəsizlik sahəsində və bütün sahələrdə.
Bu mütlak ve mütlak olmalıdır. İç işler bundan ibaret olmalıdır ki, Azerbaycan'ın ziyanlı olan, Azerbaycan'ın əleyhinə işleyen bütün diplomatik korpusun nümayəndələri, yani istisnasız olarak, elə bir gözden keçirilməlidir, cəzaya layık cəzalanmalıdır, mükafata layık da mükafatlandırılmalıdır. Diasporanın gördüğü işler mütləq ve mütləq təhlil olunmalıdır, təqdir olunmalıdır. Ama iradlar, təşriflər filanlar bunlar mütləq olmalıdır. Müharibədən kim necə çıxdı? Ordu, milli ordu, təbii bir neçə haini çıxmaq şərti ilə, bir neçə şərəfsizi və anti-Azərbaycanı çıxmaq şərti ilə, Azərbaycan əleyhinə olan çıxmaq şərti ilə bütün ordumuz şərəflə çıxdı. Eləcə də indi o zəfər paradından sonra həm də cəmiyyətdə hər kəsə bir xüsusi baxış olmalıdır. Kim bu müharibədən necə çıxdı və bundan sonra bu müharibədən sonraki mərhələdə necə işləyəcək, nə işlər görməlidir, onlar da hər kəsə bəllidir. Onun üçün də bu məsələdə döyüşdəki qələbəni elə masada da, siyasi fəaliyyətdə də davam elətdirmək lazımdır. Davam elətdirmək lazımdır ona görə ki, tənqidə yer qalmasın. Tənqid həmişə olacaq, onsuz da olmalıdır tənqid. Hər məsələ birdən-birə olmur ki, adicə görürsünüz ki, bayaq danışdıq, bir yanlış vardı, tez düzəldi, elə özləri düzəltdilər filan, 8 mi, 10 mu? Məsələ həll olunur. Yəni, belə məsələlərdə olanda da sözümüzü deməliyik. Təşəkkür edirəm, sağ olun. Çox sağ olun, ayağa. Təbii ki, tam doğru deyirsiniz, əsr mübarizə bu zəfər paradından sonra başlayacaq sözün əsr mənasında. Buyurun, efirdəsiniz. Salam Elçin bəy, axşamınız xeyir olsun. Sağ olun. Sağ olun, efirə qoşduğunuza görə. Valla neçə gündür qoşula bilmirəm efirəzə işlərlə bağlı. Son darıxmışdım, nəhayət ki, imkan tapıb qoşuldum. Və dəyərli Peyğəmbər evladı Ağanı da salamlayıram. Cəddinə Allah'ın salamı olsun. Sağ olun. Mən Ağaya bir iki şey bilmək istəyirəm. Ağaya sual ünvanlamaq istəyirəm. Birincisi, Ağa başda olmaqla müxalifət partiyaları hansı strategiyanı hazırlayıb ki, hakimiyyətlə birlikdə yeni tamam sistemdə, başqa sistemdə əsl milli bir hakimiyyətin qurulmasına və daxili və xarici ağa demişkən bütün düşmənlərdən təmizlənməsi üçün bir bu sualına inşallah cavab verər. Bir də ki, ağanı bildirərdi ki, bu Türkiyə ordusunun gəlməyi nə üçün gecikir və necə etmək lazımdır, nə varmaq lazımdır ki, Türkiyə ordusu gəlsin və İlham Əliyevində tam elə müharibə dövründə yox. Bundan sonra da hansı müxalifətdə, halkda dəstək verməlidir ki, İlham Əliyev tam arxan olsun, yəni birləşə bilsin. Aydın oldu. Cəmiyyətlə, millətlə. Çox sağ olun. Sağ olun, sağ olun, təşəkkür edirik. Buyurun, ağa. Hörmətli bəy, bizim nəinki hansısa bir strateji hazırlayıb hakimiyyətə təqdim eləmək, hansısa söz demək, fikir irəli sürmək, hətta belə çıxışlarımıza, belə söhbətimizə, bu söhbətlərdə etdiyimiz təşriflərə diqqət yetirilmir. Yəqin ki, davam etdikcə söhbətimiz bu məsələyə münasibət bildirərəm. Birbaşa konkret faktlarla deyərəm. Yəni ona görə də bizim hansı strategiyamızı hazırlamaq, strategiya hazırlayıb təqdim eləmək, taktiki hansı gedişlər olsun və s. Bunlara Azərbaycan hakimiyyəti son 27 ildə nə diqqət yetirib, nə bir şey. Amma axırıncı bir ildə söhbətlər var, görüşlər var, danışıqlar var, dialoglar var və s. var, dinləmələr var. Yəni, bunlar var, etiraf eləmək lazımdır. Deyiləcəksə, əgər istəniləcəksə, biz bunu edəcəyik. Bəzən elə olur ki, hakimiyyət, siz elə bilməyin, hakimiyyət asan məsələdir. Hakimiyyətdə olanlar çox zaman o güc, o qüvvə eləyir ki, adam özündən çıxır. Hesab eləyir ki, hər şeyi o bilir, ondan başqa bilən yoxdur. Bu məsələnin ən yaxşısını onlar bilirlər. Nə üçün? Yaxşı bildiklərinə görə hakimiyyətdədirlər. Bəzən belə dinləmirlər. Onun üçün də bu məsələ yəqin ki, yaxın zamanın söhbəti olar. Amma bizim bu məsələ ilə bağlı nəsə hazırlayıb təqdim eləmək fikrimiz əvvəllər olub, seçki zamanları olub, uzun illər olub, təqdim də olunubdur. Heç vaxt ona heç bir əhəmiyyət verilməyib. Türkiyə Cumhuriyyətinin silahlı qüvvələrinin Azərbaycana gəlişi niyə gecikir sualına bir mənalı cavabı
Azərbaycanda iktidar muxalifət də cavab verə bilməz. Ola bilər ki, İlham Əliyev bilər bu məsələni. Yəni, ola bilər, yox, o bilir yəqin ki, bu məsələ necədir. Bizim bilmədiyimiz məsələdir. Mən bu məsələdə özümü hər zaman saxlayıram ki, Türkiyə Cumhuriyyəti Cumhurbaşqanı Sayın Recep Tayyip Erdoğan bu təşkilə bir layihə göndərdi. Böyük Millət Məclisi bu təşkiləni qəbul elədi. Ne zaman planlaştırırlar, hansı program üzere, hansı grafikle, ne zaman gelirler, onların özlerinin işidir. Könül ister ki, siz de, biz de hamımız isteriz ki, bu biraz tez olsun. Yəqin ki, özlerinin de planları var ve o planlar ardıcılığına yerine getirecek. Ona göre de bu gecikme değil, bu mənimcə bir plana uygundur. Görürsünüz, hələ heç nə yoxdur, hələ gəlmək var, siz gecişir deyirsiniz, ama orada ağzını Allah yoluna koyup danışanın bayağı şəklini gördünüz de adamın. Adam demək mümkündürsə və görürsünüz nə deyir? Deyir ki, gəlməməli, hökm verir adam. Yəni belə adamlar da var da. Teşekkürler ağa. Çok sağ olun. Buyurun. Efirdesiz buyurun. Salam Beleşim. İlçin Bey sizi de salamlayıram. Bir Mahmud Bey de salamlayıram. Ben de elə bu mövzuna kadar fikrimi bildirip sual vermek istedim. Daha doğrusu mövqeyi bildirmek istedim. Demek ki, Azərbaycan xalqının böyük əksəriyyəti demək olar ki, yeşil mənada Türkiyənin gəlməyini istəyir, Türklərin burada olmağın məsələlərə müdaxiləsini istəyir. Eyni zamanda dövlət rəhbəri də bunu dəfələrlə dolayısından yarayı başa deyir rəhbərimiz. Bu şübhəsiz ki, Rasim Musabıyevin çıxışı dediyi hamda böyük nifrətçisi var idi. İndi mənə çox maraqlıdır ki, elə adamlar da var ki, özü müxalifət adlandıran, onlar siyasətçi adlandıranların bəziləri də Türkiyəni çağıranları topa atəşə tutur. Məsələn, bu yaxınlarda Şəhidlər Xiyabanının qabağında Türkiyə gəl şüarı ilə bir qrup adam 100-150-200 ya nə qədər sağ adam çıxdı, Türkiyənin tez gəlməyi üçün bir tədbir keçirdilər. Şübhəsiz ki, əgər hamı bilir ki, dövlətin burada marağı olmasaydı, bu tədbirin keçirilməsinə imkan verməzdilər. Deməli, dövlət tərəfdən istəyirlər də yəqin Türkiyənin gəlməyinə mane olmadılar. Amma müxaliflər onları topa tutdular. Hətta sizin bu verilişdə, həmin gün canlı verilişdə o məsələ müzakirə olunurdu. Qurban Məmmədov verilişə zəng elədi. Efir vasitəsilə dedi ki, onlara ora gedməyə yol verilməzdi. Hətta Sərdar Ərdəyliyə təklif de elədi ki, bu verilişdə canlı. Deyir ki, bunu dövlət orqanlarına çatdırmaq lazımdır. Onlar haqqında ciddi tədbir görməlidirlər. Onlar düz eləmirlər. Türkiyədən iki samolyot Lənkərana ordu hissəsi gəlib artıq. Bu yandan Navxardan gəlir. Bu momentdə onu eləmək Rusun dərmanına, Ermənin dərmanına su tökməkdir. Həm də ondan əsaslandı ki, bu Rusları qızırlandıracaq. Bu cür hallara yol vermək olmaz. Həmişə dediyi kimi də dedi ki, bunu mən sizə Qurban Məmmədov Cəlaloğlu olaraq deyirəm, mən nə deyirəmsə ona da qulaq asın. O ki, dövlət məmuru deyil də, xahiş edirəm bu paradoksa görə münasibət göstərəsiniz. Təşəkkür zənginizə görə mən yoldaş öz fikrini dedi, ancaq mən sual gözləyirdim. Buyurun ağa, Aynen. buyurun. Ben de teşekkür ederim, sağ olsun. Ama mesele nedir? Ben bildiğim kadar hatta Kurban Mehmetov gitme kal Türkiye. Yadınızdadırsa böyle bir ideya, musiqi, sipariş verme, söz yazılsın, böyle bulardı. Bu hatırlattığı verilişe ben bakmamışım. Yəqin ki çatdırmaq olmur hamısına. Bence bu meselelerde olur da biraz bazen günün aktual meselesi belli olur, öyle olur. Ben bölüşmürüm, ben onunla bölüşürüm ki bu meselede tabii ki insanımızın, milletimizin bir tövükte istek ve arzuları gerçekleşmelidir. Türkiye burada tekçe, indi ola bilər bir kısım adamlar var bundan razılaşmır, əleyhinə olurlar. Tekçe o indi kabul olunduğu karara göre bir illik müddətinə yok. Türkiye'nin Azerbaycan'da hem strateji dövlətlər arası strateji müttəfiqliyi olmalıdır. Bu strateji müttəfiqlik gəlməlidir. Konfederasiya həddinə qədər gəlməlidir. Bunlar olmalıdır. Belə məsələlər var. Burada bildiyim qədər Qurban Məmmədovun da fikirləri bizim indi dediyimizin üst üstə düşür. Sərdar Əli Bəylinin də elə Elçin Bəyin də. Və üstə gəl burada bazalarımız olmalıdır. Türkiyə Cumhuriyyətinin bazaları olmalıdır. Bu Qafqaza lazımdır. Təkcə Azərbaycana yox.
Bu bütövlükdə Türk dünyasına lazımdır. Təkcə deyək ki, başqalarına yox. O cümlədən də geniş götürəndə əslində bu insanlığa lazımdır, bəşəriyyətə lazımdır, İpək yolu üstündə olanlara lazımdır və bütövlükdə dünyanın asayişini, dünyada ədalətin bərpasını istəyənlərə lazımdır, hər kəsə lazımdır. Bəli, ağam, mən çox üzr istəyirəm, ağam. Mən bir aydınlıq gətirdim, bəlkə də izləyicilərə də qaranlıq qaldı, həmçinin də sizə. Demək o belə ki, mən xatırlayıram, Sərdar Əli Vəli ilə biz efirdə olanda Valeh İbadovun Türkiyəyə gəl bir miting, bir aksiya keçirmişdi Bakıda. Onunla bağlı biz fikrimizi bildirdik ki, buna ehtiyac yoxdur. Elə hörmətli Qurban Məmmədov da canlı yayıma zəng vurdu. O Valeh İbadovun aksiyasından. O Türkiyəyə gəlindən sonra Rus bayraqları çıxacaq Bakı küçələrinə. Bu ona zəmin yaradır. Sadəcə bu aydınları gətirdim ki, insanlarda təsəvvür yaransın, o qardaşın verdiyi sual nə ilə bağlıdır. Qurban Məmmədov ona irad bildirmişdi ki, bu Valeh İbadov ehtiyac yox idi belə bir aksiyaya. Buyurun, üzrlü sayın, yani fikrinizi tamamlamağa koymadım. Yani aslında umummilli siyaset, umumdövlət siyaseti ardıcıl olmalıdır. Dayanmadan yürümelidir. Sene dumana düşmemelidir. Yani böyle her hansı bir kiçik veya büyük maniye bunu saxlamamalıdır. Ona göre de bu meselede elə bu qardaşın dediklərində də həqiqət var. Yəqin ki, bəzi məsələlər var ki, onların izaha ehtiyacı olur. Siz də izahı verdiniz. Allah razı olsun. Teşekkürler ağa. Çox sağ olun. Mən bir məqamı da sizdən soruşacağım. Bu bizim Xarici İşlər Nazirinin ifadəsidir, yəni yanaşmasıdır. Hər zaman narahat olmuşuq, biz müzakirə aparmışıq birgə yaşayışla bağlı. Qarabağda Azərbaycanlıların ermənilərlə birgə yaşayışı. Demək, Ceyhun Bayramov rəsmi şəkildə dedi ki, demək, elan etdi ki, bu birgə yaşayış təmin edilməlidir və ediləcək. Çox qərarlı çıxış elədi. Bu birgə yaşayışın mümkünlüyü ilə bağlı. Xahiş edirəm fikrinizi deyəsiniz. Ceyhun Bayramov belə danışmalıdır. Mütləq və mütləq belə danışmalıdır. Diplomatiya, onun tutduğu vəzifə, dövlətin xarici siyasət kursu belə tələb edir, vəzifə elədi. Bu Mir Mahmud deyil ki, belə danışsın. Mən də belə danışmalıyım. Yəni, biz belə deyək. Bu dövlətin kursudur, belə olmalıdır. Özü də bilir ki, birgə yaşayış mümkün deyil. Amma onu deyə bilməz. O deməlidir ki, bəli, biz narahat olmuşuq. Nə üçün? Bizi narahat eləyiblər. Çox narahat eləyiblər. Nətər olacaq, necə olacaq? Məsələn, 30 ildir bütün bu məsələlər buna görədir də. Amma həm də sübut eləməlidir ki, Azərbaycan diplomatiyası, bax biz əlimizdən gələn etdik, bircə yaşayışdan ötürü görürsünüz nələrə getmirik, hətta millət bunun əleyhinədir, özləri də bunu istəmirlər ermənilər, ermənilər isə orada yaşamaq istəmirlər, görürsünüz ki, biz onu orada zorla saxlayırıq, kimsə saxlayır, ha, başqaları. Yəni, və s. biz amma burada hər kəsi diplomatiya tələb eləyir ki, biz ölkəmizdə olan müxtəlif azlıqların da hüquqlarını qoruyaq, müxtəlif azlıqların, təkcə etnik azlıqların yox. O cümlədən heyvanların da hüquqlarını qoruyaq, bitkiləri də qoruyaq və hər kəsi, yəni dünyada olduğu kimi. Bu qaydadır, bu beynəlxalq hüququn tələbləridir, belə də olmalıdır. Amma həm də biz başqa hərəkət eləməliyik. Ceyhun Bayramov deyə bilməz ki, biz belə hərəkət eləyək filan. O onu deməlidir. Biz öz bildiyimizi, başa düşdüyümüzü etməliyik. Nəhayətdə də sonda Azərbaycan diplomatiyası da qalib gəlməli. Diplomatiyada biz ona görə deyirik ki, bax o döyüşdə əldə elədiklərimiz şəhid qanı ilə qazanılan qələbə qazilərin canı və qanı hesabına. Orada onlar da üzr istəyirəm. Əslində o qazilərin özləri çox yaxşı ifadə edirlər də bunu deyirlər ki, elə keşkə biz də şəhid olsaydıq. Daha yüksək olardı. Biz də mən də arzulayıram keşkə mən də şəhid olsaydım. Yəni bu yaxşı olardı. Nə üçün? Həm yüksək bir rütbə alırsan, ilah Allah yanında da, bəndə yanında da, dövlət yanında da, həm də belə də qurtulursan bütün bu dünyanın əzablarından və s.
Ama qazilər hansı ömürlük nə daşıyırlar? Qəlpəni daşıyırlar, ömürlük bu əlilliyi daşıyırlar. Hər hansı bir başdan xarab, yarım erməni nazir gələcək, o nazir buna sosial təminatını verəcək, verməyəcək, haçan yerinə yetiriləcək, nə olacaq, o olacaq, o qədər problemləri var, dəva dərmanı var, filan var, filan var. Buna qayğı göstərmək lazımdır, qayğı göstərən lazımdır və s. və s. Bütün bunların hamısından daha üstünü şəhidlikdir. Bütün bunların hamısını həm də bilə-bilə biz o problemləri danışmalıyıq. O da öz işini görməlidir. Biz doğrudan da ölkə olaraq da insan haqlarına bir münasibət bildirərək də narahat olmuşuq deyir. Amma unutulub bir şey ki, gerek onu xüsusi vurğulayırdı ki, bizim bu narahat olmağımıza baxmayaraq, ölkəmizdə bayaqları qardaşlarımın birisi, ölkəmizdə bu qədər erməni var. Deyil mi? Birinci sual verilir. Sir deyil ki, bu qədər ermənilər var. Bunu vurgulamalıdır. Bizdə bircə yaşayış təmin olunur. Baxın, yaxda neçə nəfərin arvadı ermənidir. Bunu xüsusi vurgulamaq lazımdır. Baxın, filan nazirlikdə nazirin anası ermənidir. Filan nənəsi ermənidir. Filan nazirin birinci mavini daima bu erməni gedib, o biri erməni gəlib. Orada ermənidir. Filan kəsin əri ermənidir. Filan deputatın filan qədər akademikin filan bunları unudub, qorxub deməyib ki, bizdə bu bircə yaşayış var, hətta evdə, ailələrdə var. Nəinki dinc yanaşı yaşamaq, ay kişi. Ya bizdə nə qədər erməni törüyük. Orta biznes bütövlükdə erməninin əlindədir. Bunu deməyi unudub. Bu, məsələn, deyək, bir var ki, gelib bir müxbir danışa, bir də var ki, diplomat, özdə baş diplomat danışa və deyək ki, ay kişi, nə bircə yaşayışı, kim axtardı, tapdı, bilmirəm. Və dedilər də artıq istimailəşdirdilər ki, Ermənistanın müdafiə nazirinin bacısı Kürdəmirdə yaşayır. Yaxud filan, baxın, bircə yaşayış daha nə istəyirsən ki, bizim nə qədər bizdən törəyən, indi baxmaya ermənilərdə, bizdən törəyən filan kəs var, Ermənistanın prezidenti oldu. Bizdən törəyən filan kəs var, burada doğulan filan kəs var, Hacı Qabulda, indi Ermənistanda filan nazir təyin olundu. Nə bilim, filan məsələ belə, bunlar da deməlidir də, arada diplomatik, diplomatik dilindən deməlidir. Yəni, bizdə bu məsələ yüksək səviyyədə təmin olunub. Heydər Əliyev demişkən, bax, 30 min, 36 min, nə bilim, neçə min erməni gəlinimiz var. Bu qədər belə. Ermənilər Bakıda çox sərbəst şəkildə gəzirlər, danışırlar. Bax, yaşadığımız binanın komendantı ermənidir. Komendantı, hələ elə deyirlər de, yox. Nə deyirlər ona? Komendant adətən yataqxanada və deyək ki, hərbi sistemdə olur. O yadın sədri, kooperativin sədri, bina kooperativ binadır, kooperativ binanın sədri ermənidir. Daha nə istəyirsən qardaşım, da bu binanın hamısını erməni verməli, böyülür ki, belə. Və nə qədər istəsən, siyasi partiyalarda yeri gəlmişkən, var filan. Yəni bunu Ceyhun Bayramov bunları deməyi unudub yəqin, ya da indi yəqin ki, siyasi icazə yoxdur, belə bizdə ermənilər bütün strukturlarda at oynadılar. Bizdə efirlər ermənilərin əlindədir. Erməni ailəsi var. Erməni ailəsi bir kanalda deməli aparıcıdır. O birisi anası bu yadlara rəy verir. Bişirilən yeməklərə, mətbəxə rəhbərlik edir, rəy verir. O birisi orada rejissorluq edir. Bu birisi burada filan yerdədir. Daha nə olmalıdır? Bəlkə də deyək ki, administrasiyanın da rəhbəri erməni olsun. Yaxud belə də o bayaq xatırlatdılar, dedilər ki, bayraq meydanını tikən yox, bayraq meydanının rəhbəri direktoru idi erməni. Tikən Əsədov idi, indiki başnazir. O tikmişdi onu, yəni o tikintiyə məsul o idi, indi şükürallar çöktü də görürsünüz bayraq meydanda. Neçənci dəfə təmir olur. Hər halda belədir, hələ bayraq meydanın altında və o ərazidə nə qədər fəaliyyət göstərən neft quyuları vardı. Yəni, bunlar da nəysə, başqa məsələlərdir, uzağa getməyək bundan bağlı. Və mən hesab edirəm ki, bu bircə yaşayışla bağlı dedikləri doğrudur Ceyhun Bayramovun, amma qətiyyən bölüşmürəm. Bu qədər faktlar saydım da. Sadəcə olaraq o da bunları bu argumentləşdirməlidir, deməlidir. İndi Ceyhun Bayramovu narahat eləyən, narahat olmuşuq deyir, bəs belə o... bu Sülməranlının da adını yadımda saxlamıram, onların rəhbərinin özdə yaddan saxlamıram, bilərəkdən saxlamıram, unuduram, hətta o adda olan adamlara belə müraciət eləmirəm. O axı o yadla bir yerdədir, ayrıqiyanla bir yerdədir,
O qondarma, o terror başı ilə bir yerdədir. Ona məsləhət verir, ondan məsləhət alır, ondan göstəriş alır. Bircə səyahətə çıxırlar, bircə tort kəsirlər. O tortun üstündə Ceyhun Bayramov, həm də Rusiyanın və Xan kəndinin bayrağı var. Yəni onların özlərinin bayraqları var. Və bu işləri görürlər. Sən niyə narahat olursan ki? Sən narahat olma. Bizim düzdür, ümumi narahatçılığımız var. Amma çox da narahat olmayacağın. İnşallah Azərbaycan əskəri öz missiyasını axıra qədər davam elətdirəcək. Sizin də bizim də hamımızın narahatçılığımız aradan qalxacaq. Və ermənilərin arxasında duran güclər də fərqində olacaqlar. Və ədalətlə barışacaqlar. Reallıqla barışacaqlar. Necə biz reallıqla barışırıq? Biz onları da məcbur eləyəcəyik ki, ordumuzun vasitəsilə onlar da reallıqla barışsınlar. Əks təqdirdə illərlə dediyimizi bu günləri İlham Əliyev də sağ olsun ki, təkrarladı xüsusi olaraq, dedi ki, yəni bir neçə gün bundan qabaq, dedi ki, götürsünlər, aparsınlar, harada istəyirlər, onlara status versinlər. Nə bilim, iş icad versinlər də, onları tanısınlar, özlərini də tanısınlar və s. Biz bunları illərlə deyirik. Və ona görə də böyük də narahatçılığa əsas yoxdur. Bizdə də havadarları arxasında durmasınlar. Heç onlar bizlə bircə yaşayışı istəmirlər də. Onlar gəlmə olduqlarını, qondarma olduqlarını, bura aid olmadıqlarını son əməlləri ilə də sübut edirlər. İndiyə qədərki fəaliyyətləri. Təşəkkürlər ağa, çox sağ olun. Mən bir konkret sual verəcəm. Bu, bir çox insanların maraqlandırır, həm də məndən xahiş ediblər. Bu, 4-cü Qarabağ müharibəsinin yenidən başlanması. Bununla bağlı xahiş edənlər də olubdu. Ağanın münasibəti necə olacaq? Bax, özümüz bilirik ki, məramların komandiri Araiklə gəzir, dolanır, tort kəsir. Bu tərəfdən də məlum bəyanatdan sonra Rusiya durmadan topunu, tüfəngini, texnikasını daşıyıb yığır Qarabağa. Yəni, qıraqdan belə bir mənzərə insanları narahat edir. Ümumiyyətcə, gözlənilirmi 4-cü Qarabağ müharibəsi? Başlaya bilərmi müharibə yenidən? Buyurun. Bundan öncəki suala çox cavab verdim, uzun cavab verdim deyə sağ olun ki, xatırlatdınız, konkret cavab verim. Təşəkkür edin. Müharibə bitməyib ki, 4-cü Qarabağ müharibəsi başlasın. Təbii ki, müharibə davam edir. Müharibə davam edir. Bu da bir gözəl. Məncə bundan konkret cavab yox. Bəli, müharibə davam edir. Mən Hörməti Elman bəy zəng vurur, mən başa düşmədim, sonra mən əlaqə saxlayaram sizlə Elman bəy, çünki biz bugünə danışmamışdıq. Elman bəy demək Ümid Partiyasının sədri, hörməti İqbal Ağazadənin müavinidir, Skype-dan zəng gəldi, yəqin ki, baxır proqrama, verilişdən sonra mən sizlə əlaqə saxlayacam, hörmətli Elman bəy, mütləq indi yəni efirə qoşa bilməyəcəm sizi, üzrlü sayın. Belə ağa, demək mən bir məsələni də sizdən soruşacağım. Bu çox maraqlıdır. Mən bunu bir dəfə, səhv etmirəmsə, Sərdar Cəlaloğlundan soruşdum. Paşinyanın Rusiyadan təzminat istəməsi, yəni Ermənistanın Rusiyadan 2,6 milyard və Krasnodar və yaxud da Stavropol və yaxud da Kırımın bir çox torpaq sahələri. Bax, belə bir sosial şəbəkələrdə rəsmi məlumatlar getdi ki, Ermənistan Rusiyadan Qarabağ savaşına görə təzminat istəyir. Buna münasibətiniz necədir? Bu, belə biraz qızdırmalı bir təklifdir, sualdır, istəkdir və s. Bilmirəm, belə bir şey olmaz. Yəqin ki, belədir. Bunlar çoxsu nəbz yoxlamasıdır. Və bu, ümumiyyətlə, belə bu, şimalın qafasından çıxan bir məsələlərə daha çox oxşayır ki, baxın da görün, yəni biz neyin eyirik, biz nə vəziyyətdəyik. Başa düşmədim, Paşinyan niyə təzminat istəməlidir ki? Yaxud Rusiya niyə ona təzminat verməlidir ki? Rusiyanı günahlandırır ki, siz dəstək olmadınız, kömək etmədiniz, Ermənistana xəyanət etdiniz. Yəni, belə fikirlər də olacaq. Yox, bu inandırıcı deyil, ağla batan da deyil. Yalnız o zaman olar ki, bu suala onda cavab verərik ki, bunu Paşinyanın dilindən özünü eşidək, yazılsın, rəsmi sənəd olsun, onu da belə. Hər belə sayğılamalı məsələlərə münasibət bildirmək doğru deyil. Bu, əslində bizi provokasiya çəkməkdir, bizi təxribata çəkməkdir və bizim qeyri-ciddi məsələlərə münasibət bildirməyimizdir və həm də
bu mesele ile bağlı ağla sığmayan, onun reallığa uygun olmayan böyle bir bakıştı. Ha, bu meseleni biz başka formada değiliz de onsuz da. Deyirik ki elə Krasnodar'da, yani Krasnodar'da haradasa Ermeniler kompakt yaşayırlarsa onlara orada status verin. Orada onlara tanıyın, biz de tanımak istediyiz. Yaxud bizim təcrübəmiz böyüktür. Bizim o qonşuluq məsələsində biz gələk ora. Və yaxud indi Sülhməramlılar bu işleri görürsünüz, lap yaxşı. Elə Zəngəzurda da o insanlarımız məskunlaşsın da siz məskunlaşmanı təşkil edin. İrəvanda da təşkil edin də. 88-ci ili nəzərə alın, 48-ci ili nəzərə alın, 20-ci illəri, 29-cu ili nəzərə alın, 31-ci ili nəzərə alın, 18-ci ili nəzərə alın, 5-ci ili nəzərə alın. Söhbət keçən əsrdən gedir. Və bunları nəzərə alın. Bunlar da elə gəlmişkən elə demirsiniz, sülhməramlısınız, haqq-ədalət bərpa eləyirsiniz. Elə bunları da nəzərə alın. Məsələlər də çox qısa şəkildə tezdə həll olunsun. Yəni, məsələ çox sadədir. Sadəcə məsələni bilərəkdən mürəkkəbləşdirib həll eləmək istəyirlər. Bu məsələ inanmıram ki, Paşinyan o cəsarətli olsun, o ağıllı olsun və o cürlə desin. Adından deyərlər, eləyərlər onu biraz da aşağılamaqdan ötürü, başqa məsələlərdən ötürü. İndi orada vəziyyət olsun da bir mənalı deyil axı. Vəziyyət o qədər də yaxşı deyil. Bu günlərdə xalq etiraz edir, Paşinyanın cinayət işi açılsın. Bu şüarla xalq etiraz edir, tələb edirlər Paşinyanın həbsini və hakimiyyətdən getməsini. Evet. Aslında Paşinyana kadar olanların hamısına cinayet işi açılmalıdır. Beynəlxalq məhkəməyə verilməlidirlər. Onlar hərbi, müharibə, cinayetkarı kimi məsuliyyətə cəlb olunmalıdırlar və cəzalandırılmalıdır. Hansı? Terpetrasyandan başqa digərləri Ermənistanda hakimiyyətə gələnlərin hər birisi mütləq və mütləq beynəlxalq hüquqa görə də cəzalanmalıdırlar və Azərbaycan tərəfi də buna nail olmalıdır. Biz dövlət olaraq da bu işi mütləq və mütləq başa çatdırmalıyıq. Təşəkkürlər ağa, çox sağ olun. Buyurun, efirdəsiniz. Sualınızı verin. Salam Elçin bəy, Mir Mahmud bəy, salam. Salam. Əleyküm salam. Mən biraz belə həm sual qoy, həm Mir Mahmud bəyə qarşı mən çox səmimiyəm. Həddən artıq səmimiyəm. Elçin qardaşım sənə qarşı da. Buyurun, buyurun. Amma ümumilikdə o qədər qaranlıqlar var ki, düzdür, hər qaranlıqdan sonra bir aydınlıq gəlir. Hər çətinlikdən sonra da bir rahatçılıq gəlir. Bura bizim Quranımız da deyir. Amma qaranlıqlar çoxdur, həddən artıq çoxdur. Mir Mahmud bəy, bu qaranlıqlar necə olacaq? Düzdür, mən özümün şəxsən, özümün bir fikrim var, onu tez və konkret deyim. Bizim o medallılar var, o Rus medallılarımız var. O yaxalarında asanda pencərlərə əyilməlindən çıxır. Onlar çox arxain olmasınlar. Yəni ki, onların o buradakı mələsiyə deyəm, buradakı havadarlarının ömürlərinə çox az qalır. İndi onların havadarlarının adamları gəlməyəcək hakimiyyətə. Təbii ki, çox demokratik bir insanlar gələcəklər. O havadarlar onda öz yerlərini tapacaqlar. Amma bu, mənim sualım budur. Sualım odur ki, bu qaranlıqlar, olan qaranlıqlar, Mir Mahmud bəy, siz bilən nə qədər çəkər? Həddən artıq qaranlıqlar çoxdur. Yəni ki, hansı bir şeyə toxunursan, onun arxasından bir sual çıxır. Bayraqlar gəzir, Qarabağ dayanıb, nə bilim, devlet başçımız orada kimlərəsə deyir ki, nə bilim ki, son Kəlbəcərin alınanda o müxalifətə qarşı elə çıxışlar, nə bilim, qaranlıqlar çoxdur, çaşmışıq. Dünyanın orbitindən çıxan vaxtıdır. Demək olar ki, dünya özü orbit, bütün devletler orbitindən çıxır. Bu tərəfdən də bizdə belə bir şeylər, bu qaranlıqlar çoxdur. Bu qaranlıqlara aydınlıq siz bilən. Sağ olun, sağ olun, teşekkür ederiz. Sağ olun, buyurun abi. Teşekkürler. Dedikleriniz, karanlıktan başka dediklerinizin hamısıyla ben de şerikem ve bölüşürüm, doğru sayıram bu meseleler, Rus medalları da diğer meselelerden. Ama her karanlık gecenin bir parlak gündüzü var
Bunu da siz dediniz. Bu da bizim kabul edildiğimiz, inandığımız, bildiğimiz de bu haktan gelen sesli sözlü. Başlangıç karanlıkların ışıklanması, karanlıkların sonu nece olacak? Bu zafer paradından sonra birinci, ilki ondan sonra olacak. Mütlak ve mütlak olacak. İkinci bir ciddi mesele bu olacak ki, karanlıkların sonu aydınlık olsun diye bu Azerbaycan'ın bugünkü hakimiyetinden konkret olarak İlham Aliyev'den çok asılıdır. O hem de onun özüne de lazımdır, millete de lazımdır, devlete de lazımdır ve ondan ona göre asılıdır ki o bu adımı bir defa attı ve bunu belə demek mümkündürse bu etimadı kazandı ve bunu elədi. 27 sentyabr, 10 noyabr. Bu arada bu 44 gündə. Yani ikinci adım da bu paraddan sonra, zəfər paradından sonra atılacak adımlardır. Ben sevinirim ki bu efirdə belə insanlar var, o cür suallar verirlər. Həm də bu məsələlərə kifayət qədər ciddiliklə deyək ki, münasibət bildirirlər, döyüşdə qələbə və məsələlər başqa, sonra bizim strategiyamız var mı, yox mu bu məsələlər. Bax, bütün bunların hamısının cavabı o qaranlıqların aydınlığa çevrilməsi mərhələsindədir. İndiki halda bunu etmək mümkündür. Mən inanıram ki, ağıl, idrak bütövlükdə hakim olacaq və bu məsələlər müsbət həll olunacaq. Başqa yolu yoxdur. Nə üçün siz də dediniz? Dünya orbitindən çıxıb, dünya artıq o qədər kiçilib və o qədər deməli daha çox belə gəlib bir nöqtəyə çatıb ki, bir dənə koronavirusla dünya çox belə deyək ki, pis vəziyyətə düşüb. Ölümlərin və ani ölümlərin qarşısını almaq mümkün deyil. Dünyanın nə qədər kiçik olduğu görülüb, artıq təsdiqlənib. Ən böyük o dünyanı idarə eləmək iddiasında olan Qarabağ belə gəldi, Donbas belə getdi, Abxaziya oradan gəldi, filan, Dinestri yanı buradadır, qoyma belə Rusya getdi filan. Bunu düşünən adamlar fərqində olsunlar. Göstərən saatdə dövranı fələş bir inqilab, həm özü fani olur, həm ləşkəri, həm kişvəri. Rəhmətli şeyx Məhəmməd Füzuli deyirdi belə. Yəni ona görə də bu məsələ ağıldan asılıdır və biz inanırıq ki, bu məsələ çox tezliklə olacaq. Başlanğıc tezliyi bax bir neçə gündən sonra. Bax 11-dən etibarən, dekabrın 11-dən etibarən, yəni zəfər paradından sonra bu istiqamətdə ilkin addımlar atılmalıdır və böyük ehtimalla da atılacaq. Mən arzulayıram, həm də inanıram ki, atıla bilər bu addımlar. Yəqin ki, atılar. Və onda qaranlıqlar artıq aydınlığa çevriləcək. Onda da o suallar özü öz həllini tapacaq. Suallar həll olunacaq. Daha dilə gəlmədən biləcəksən ki, həll olundu da bu məsələlər budur. Və bizi burada həm də bir ilahi güc, ilahi qüdrət buna vadar edəcək. Həm də şəhidlərimizin ruhu bütövlükdə bax. Bu bizi məcbur edəcək ki, bu edilsin. Təşəkkür edirəm. Çox sağ olun. Biz teşekkür ederiz. Ya buyurun. Sualınızı verin. Sağ olun Mahmut Bey. Sağ olun Metin Bey. Sağ olun. Bir sorum vardı. Yalnızca bir 10 dakika ərzində Telegram programlarında Kəlbəcərli yerleşen Xudavənd manastırında Alban Udin Azərbaycan tərəfindən oraya aparılmış bir din xadimlərini ermənilər orada ibadətin çərdə kisənin çərsində qılınmasına icazə vermirlər də dini ayinlərin aparılmasına. Sizə belə gəlmirmi ki, sualım bundan ibarətdir ki, biz torpaqları azad eləsək də ermənilər o Xudavənd kisəsində də yenə hal-hazırda var və bizə xalqa bilinməyən bir neçə yer və ya bir neçə yerlər məlumdur ki, Əvəz bəy Zeynalı da Xuratevdə dedi, Şuşa ətrafında 12 kənd, Batlıda məsəl üçün 8 kənd. Xalqın bu məlumatlandırılması nə ilə əlaqədədir? Və yaxud bu Telegram proqramında dediyim kimi, Xudavəng manastırında Alban Udin, Azərbaycan tərəfində ona aparılmış dini xadimlərin ermənilər tərəfində, erməni kişiləri tərəfindən icazə verilmir. Və orada da bizim dövlət idarə edən strukturlar heç bir şey, belə deyim de, insanlara məlumat verir. Bir də dünənləri Rauf Mirqədirov yenə Elçü kanalında danışırdı.
Ermənilər müharibənin bitmədiyini və sürətli olaraq demək olar ki, yenidən orduların qurulmasından danışırlar. Amma bizim dövlət xadimləri ancaq müharibənin bitdiyindən indən sonra hər şey, nə bilim, belə deyir, siyasi yoldan həll olmasından danışır. Bizim yəni, bu dövlət strukturlar işləyən insanların yəni, bu ermənilər görməməzlikdən gəlmələr nədən qaynaqlanır? Təşəkkürlər. Çox sağ olun. Siz sağ olun. Siz sağ olun. Zənginizə görə. Buyurun, ağa. Təşəkkür edirəm. Ciddi məsələlərdir. Bu məsələləri biz danışırıq. Siz konkret faktlaşdırdınız bunu. Yəni, Kəlbəcərdə olanla bağlı, erməni keşişlərinin hərəkətlərinlə bağlı, ermənilərin müharibəni bitmədiyini, bizimkilərin də bu məsələni görməzdən gəlməyini. Ermənilərin bu məsələni belə deməkləri, onların milli, əgər millətdirlərsə filan da tayfadırlar əslində. Onlar bizə köçəri tayfalar deyirlər, başlarından böyük qələt edirlər. Amma bunların özlərinin hələ formalaşmadığını və bu istiqamətdə də konkret olaraq öz insanlarını da, körpələrini də bu cür tərbiyə etdiyinin göstəricisidir. Bunlar dəyişməyəcək. Bizim indiyə qədər elə bu efirdə danışdıqlarımızın, bu gün danışdıqlarımızın elə məntiqi nəticəsidir sizin dedikləriniz. Və təbii ki, icazə verməyəcəklər. Təbii ki, bu məsələdə onlar öz aləmlərində haqlıdırlar ki, müharibə bitməyib, daha yeni müharibəyə hazırlaşırıq. Bunu da göstərdiklər bu məsələlər və burada biz də ona görə bunu danışırıq ki, müharibə bitməyib, müharibə davam eləyir. Dördüncü müharibə deyəndə ki, dördüncü Qarabağ müharibəsi başlayacaqmı deyəndə konkret sual kimi. Elçin bəy, mən o dedim, müharibə bitib ki, başlasın. Müharibə bitməyib. Biz belə danışmalıyıq, vətəndaşlar, insanlar belə danışmalıdırlar və mütləq danışmalıyıq. Dövlət də, dövlətin təmsilçiləri də sizin dediyiniz o gizlinləri aşkarlayaraq, bax burada bu kəndlər qalıb filan bilməliyik, harada nəyimiz qalıb, hələ Xocalı var, hələ Xan kəndi var, Xocabənd var, deyək ki, işğaldan azad olunmuş rayonlarımızın neçə kəndləri var. İndi bu məsələlər hələlik bura qədər deyilir də. İndi demirlər və yaxud deyək ki, bugünkü tutduqları vəzifə imkan vermir onlara bunu deməyə. Bizim isə bu məsələdə sərbəstliyimiz, azadlığımız var. Bəzən o qədər yatdı. İfrat azadlıq da doğru deyil, amma bəzən adam elə baxırsan, bütün cəmiyyət azaddır, amma özündən azad adam görmürsən. Daha azadsan, müstəqilsən, düşündüklərini deyirsən. Məsələ nədir? Bizimkilərin belə deməyi doğrudur. Zəfər paradına getdiyinə görə. Amma həm də axı bizimkilər onu da deyirlər ki, müharibə bitməyib, əsas məsələ də bundan sonra davam edəcək. Diplomatik, siyasi, hüquqi, bunlar olacaqlar və bu deyilməlidir. Biz mütləq və mütləq məsələləri, hakimiyyətimiz görməzdən gələn məsələləri biz görərək, bilərək, hətta göstərərək deməliyik. Çatdırmalıyıq. Bu bizim borcumuzdur, vətəndaş borcumuzdur. Başa düşərək, bilərək ki, bu sülh məramlılar Azərbaycanda gec partlayan minalar bastırmaqla məşğuldular. O faktiki mina deyil, hələ o erməni terrorçusunu saxlamaq, gətirmək, yerləşdirmək bu minadır. Bax, minanın birində siz dediniz. Getdilər Kəlbəcərə, keşişlər icazə vermədilər. Keşişlər, erməni keşişləri birbaşa bu müharibə rəhbərliyi eləyənlərdilər də. Onlar niyə icazə vermədilər ki, niyə qəbulanmalıdırlar ki, bu monastır onların deyil. Onların bəyəm dini var ki, monastırı da olsun. Erməninin dini var ki, erməninin səmavi kitabı var ki, bəyəm onun kilisəsi də olsun. Erməninin səmavi əgər kitabı olsaydı, o məsciddə donuz saxlamazdı. Erməninin dini olsaydı əgər, o başqa dinli daşıyıcılarının dinlərinə hörmət eləyərdi. Mütləq və mütləq. Yəni, məsələlər belə, mən sizlə bölüşürəm. Amma bir hissəsini deyirəm ki, hökumət elə belə də danışmalıdır. Biz də belə danışmalıyıq. Amma ordumuz da inşallah öz işini görəcək. Narahat olmayın. Əgər ibadət eləyənləri, bu dinləri buraxmırlarsa kilsiyə, digər məsələlər olursa, bu işlər hələ davam edirsə, deməli, biraz da orasını düzələyirlər. Hələ bilmək olmaz ki, o kilsədə, o monastırda neçə mina var, nə qədər silah var. Elə bilirsiniz, onların ibadətlərinə mani olurlar. Yox. Onlar kilsələrdə, monastırlarda gizlədilənləri görməsinlər deyə mani olurlar. Əməlləri görünməsin deyə mani olurlar daha çox. Təşəkkürlər.
Teşekkür ederim. Buyurun. Buyurun, efendisiniz. Buyurun. Kardeşim buyurun, zeng gelir misin? Alo, akşamınız hayır olsun. Akşamınız hayır. Akşamınız hayır olsun. Salam, salam. Elçin Bey, benim Mir Mahmud Ağa'ya iki su... Mir Mahmud Ağa'ya benim iki sualım olacak. De, buyurun. bilmek istəyirəm. BMT'nin məlum 4 qətnaməsi var. Azərbaycan torpaqlarının erməni işğalçıları tərəfindən işğal olunması barəsində. İndi biz bir kağız parçası imzalanıb Azərbaycan üç tərəfdə. O imzalanmadan sonra BMT'nin həmin qətnamələri qüvvədə olacaq ya olmayacaq? Bu birinci sualımdır. İkinci sualım da odur ki, faktiki olarak Azerbaycan'ın hüquq mühafizə orqanları, Azerbaycan ordusu, Azerbaycan polisi, daxili qoşunlarımız Dağlıq Qarabağ deyilən bir ərazimizə nəzarət eləmir. Ora nəzarət Rus ordusunun əlindədir. Və orada kütləvi olarak ermənilər məskunlaşdırılıb. Bu ona işarə deyilmi ki, yaxın gələcəkdə bir 5 il olsun, 10 il olsun, ermənilər silahlı mübarizədən keçib sivil mübarizə üsuluna hazırlayırlar ki, muxtariyyət alsınlar və onlar bir neçə ildən sonra referendumu öz parlamenti qərar verib qəbul edib referenduma getsinlər. Ya suveren dövlət olsunlar, ya da ki Ermənistana birləşdirilsin. Ya bu təhlükə var mı? Aydındır. Çox sağ olun, xahiş edirəm bu iki sualı. Oldu. Deyərdiniz. Çox sağ olun. Sağ olun. Minnətdarım sizə. BMT Təhlükəsizlik Şurasının məlum 4 qətnaməsi yerinə yetirilmədiyinə görə, indiyə qədər yerinə yetirilmədiyinə görə. Artıq bu istiqamətdə görülməli olan işlər görülməkdədir. Təbii ki, hamısı yox. Çıxmalı idi bir mənalı şəkildə birinci qətnamə Kəlbəcərdən işğalçı qoşunların çıxarılması idi. Bu yarımçıq da olsa yerinə yetirilir. Qüvvədə olacaq, olmayacaq, bunu zaman göstərəcək, bizim bundan sonra aparacağımız işlər göstərəcək və bu qətnamələrin hesabına indi adımlar atılır. O qətnamələrin hesabına bizim işğalda olan torpaqlarımızın bir qismi həmin qətnamələrə görə, məhz 1992-93-cü il hakimiyyəti zamanında qəbul olunan qətnamələrdə, 93-cü ildə qəbul olunan qətnamədir, Kəlbəcər, Laçın, Şuşa bu məsələlər və bu ciddi məsələlərdir. Bu məsələ ilə bağlı yəqin ki, diplomatiyamız bundan sonra ciddiliklə işləyəcək və bu məsələlər qüvvədə qalmaq yox, yerinə yetirilməlidir. Təkcə qüvvədə qalmaqdan söhbət gedir. Bizim indi hal-hazırdakı vəziyyətimiz, bizim bütün dövlət strukturlarımızın, polisin, təhlükəsizlik xidmət orqanlarının, digər strukturların Qarabağda, Dağlıq Qarabağ deyilməməlidir əslində bu məsələ. Qarabağda fəaliyyətini bərpa eləmək, Azərbaycan qanunlarının işləməsindən ötürü əlimizdən nə gəlirsə o edilməlidir. Bütün parametrlərindən mütləq və mütləq edilməlidir ki, Ayrıqiyan adlı bir, nə bilim, soy adlı bir gədə, bir terror başı orada təzə özünə struktur yaratmasın, parlament və s. və s. də bunlar olmasın. İndi gələcəkdə nə eləmək istəyirlər filan biz onların əvəzində danışmıyor. Amma bunun cavabı var. Biz mütləq və mütləq elə Zəngəzurda, Göycədə bütün hər bir ərazimiz birləşməlidir Azərbaycana. Və onda məsələlər həll oluna bilər. Həll edə bilənlər varsa bu məsələni, yəni özləri üçün Qarabağı Ermənistana birləşmək, Qarabağla Ermənistanın sərhəddi var birləşsin. Bu dediyiz bu bəyanatda dəhliz yaratmaqla bəyan dünyanın xəritəsini dəyişmək olur. Dünyanın bütövlükdə bütün qanunların dəyişmək olur. Və yaxud buranı Ermənistan eləmək olur. Elə bunlar deyirdilər də bu məsələləri. İllərdən də mübarizə aparırdılar o istiqamətdə. Eləyə bilərdilərsə eləyərdilər də. Bunu güclə eləyə bilmədilər, siyasətlə eləyə bilmədilər. İndi bizim ağlımız bu qədər zəif olacaq ki, dövlətçiliyimizi, ərazi bütövlüyümüzü qoruya bilməyəcəyik. Hər şey əlimizdə ola-ola, hər cür imkanlar ola-ola, qanunlar və dünya qanunları da bizim tərəfimizdə ola-ola, ordumuz da kifayət qədər güclü və məğlub edilməz ola, rəşadətli bir ordu olaraq, bunlar ola-ola biz bunlara gedəcəyik.
Biz bundan narahat olmağına dəyməz. Ama heç de o demək deyil ki, elə biz əlimizi ağdan qarıya vurmayacaq. Mübarizəmizi davam elətdirəcəyik. Azərbaycan qanunlarını orada mütləq və mütləq tətbiq edəcəyik. Azərbaycan qanunları adam oğlu adama şamil olunacaq orada. Bizim qanunlarımızın qarşısında, bizim ordumuzun qarşısında heç bir sülh məramlı, heç nə deyə bilməz. Biz qanunlarımızı, demokratiyamızı, ərazi bütövlüyümüzü ordumuzun və silahımızın gücü ilə təmin edəcəyik. Buna bizim haqqımız var, bu bizim boynumuzun borcudur və bizə bunu, bu haqqı verən şəhidlərimizdir, qazilərimizdir və onları da bizə bəxş edən Allahımızdır, millətimizdir. Təşəkkürlər ağa, çox sağ olun. Bir daha deyirik, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Artıq 2 saata yaxınlaşır bizim veriliş ağa. Demək, bundan sonra mən izləyicilərə bir xatırlatma edim. Hörmətli Sərdar Əlibəyli ilə bizim gecə söhbəti proqramımızda var. Bir qısa aradan sonra biz davam edəcəyik. Ancaq ilk növbədə minnətdar olmalıyıq. Mən öz adımdan, izləyicilər adından hörmətli Mir Mahmud Miralıoğluna təşəkkür edirəm. Bir daha deyirəm, hər həftənin 5-ci günü, cümə günü Bakı vaxtı ilə saat 7-də Klasik Xalq Cəbhəsi Partiyasının sədri, Azərbaycan Xalq Hərəkatı Təşkilat Komitəsinin üzvü hörmətli Mir Mahmud Miralıoğlu El Üçün televiziyasının canlı efirində, canlı yayımda qonaqdır. Təşəkkür edirik ağa. Buyurun, demək istədiyiniz nəsə varsa bizə, izləyicilərə məmnuniyyətlə dinləyirik sizi. Buyurun. Mən təşəkkür edirəm, sağ olun. Qiymətli vaxt sərf elədi izləyicilərimiz bizi dinlədilər. Allah onlardan razı olsun. İnşallah mütləq və mütləq qalib gələcəyik. Bizim indiki vəziyyətdə problem yaradan, dünya üçün problem yaradan pandemiya, koronavirus, COVID-19-du bilirsiniz. Bir neçə dostlarımız dünyasını dəyişib. Bugün də Azərbaycan Xalq Hərəkatı Klasik Xalq Cəbhəsi Partiyası Şirvan Şöbəsinin, AXC-nin, AXCP-nin və KXCP-nin qurucularından olan Şükür İzzətoğlu dünyasını dəyişdi, Allah rəhmət eləsin. Bütün ölənlərimizə Allah rəhmət eləsin. Şəhidlərimizin qarşısında Allah bizi alnı açıq uzaq eləsin. Bütün bu işlərimizi mütləq və mütləq görə bilək. İndi bir qəribə bir şeylər var ki, bunu bayaq bir efirdə dedim, burada da təkrarlamağı özümə borc bilirəm və üzr istəyirəm izləyicilərdən. İndi hansı izləyicisə əgər bunu eşidibsə, bağışlasın, onun üçün təkrar olursa. Azərbaycanda qəribə bir hallar baş verir. İnsanlarımız bu müharibənin nəticəsi olaraq əldə edilmiş, işğaldan azad olunmuş torpaqlarımızda bərpa, abadlıq işləri, tikinti işləri aparmaqdan ötürü yeni kəndlərimizin, şəhərlərimizin, qəsəbələrimizin, rayonlarımızın yaranmasından ötürü səfərbər olurlar. Qubadan müraciətlər var ki, müraciət edirlər. Artıq bir sıra sənətkar briqadaları hazırdır ki, istənilən yerə dövlət onları göndərsin, hökumət onları göndərsin və bu istiqamətdə işləsinlər. Bu briqadalar elə briqadalardır ki, vaxtı ikən Sovet dönəmindən də üzvbəri, indiki vaxtlarda da başqa ölkələrə, Orta Asiyaya, Rusiyaya səfər edirlər, gedirlər, tikinti işi ilə məşğul olurlar və s. Onlar buna hazırdırlar. Əvəzində isə bu bizim vətəndaşımızın işi, bu bizim vətəndaşımızın gördüyü işlər. Amma hakim partiyada göstəriş veriblər dağ rayonlarına ki, zəfər paradına qədər, zəfər paradında daxil olmaqla sonraki dövrdə hər kəs yapa üzv olsun. Və rayonda yaşamayan, dağ rayonlarında yaşamayan sizin kimi, bizim kimi qeydiyyatı orada olub Rusiyada olan, qeydiyyatı orada olub Afşeronda məskunlaşan adamların siyahısını çıxardırlar, adına yapın biletini yazırlar. Və qohumlarına da paska-paska biletlər verirlər ki, bu biletləri çatdırın, amma xahiş edirik ki, WhatsApp-la şəxsiyyət vəsiqələrinin surətini göndərsinlər bizə, şəklini çəksinlər, göndərsinlər. Dağılları kəsmir ki, elə bunu neynirsiniz ki, belə edib, özünüzü də dilə dişə salırsınız, elə vəsiqəni də yazın, özünüzdə də qalsın, hesabat da verin, saxta hesabat. Sosialist öhdəliyi götürün ki, müharibənin bitməsi şərəfinə bütün rayon bir nəfər kimi hamı yapa üzv oldu. Amma ehtiyatlı olun, dünyasını dəyişənlərə yazmayın, sonra həddi buluğa çatmayanlara yazmayın, orta məktəb iftidai sinif şagirdlərinə yazmayın. Bunlar var ha, ona görə deyirəm, sadalayıram. Lazım gəlsə, Allah qoysa o paçka ilə həmin biletləri göstərəcəyik. Və bununla neynəmək istəyirsiniz? İlham Əliyevə xidmət deyil bu. Bu bir icra hissi yaradırsınız yapa qarşı. Yəni
Özünüz bilirsiniz, istəyirsiniz, lap yaxşı, Allah kuvvet versin, devam edin, elə bu cür devam edin. Ama bu yol verilmez məsələdir. Bu cür müharibənin də nəticələrindən bu cür yararlanmaq doğru deyil. Yəni bu ziyanlıdır. Sizin için məsləhətdir, özünüz bilirsiniz, istəyirsiniz ziyanla məşğul olmaq istəyirsiniz, olun. Belə təşəkkür edirəm hər kəsə. Bir daha dualarımız, ibadətlərimiz, itaətlərimiz qəbul olsun. Əsgərlərimiz, zabitlerimiz inşallah galip olsun, ordumuz müzaffer olsun, inşallah böyle de olacak. Düşmənimizi mütləq ve mütləq, sonuncu düşmən, Azerbaycan son düşməni məhv olana kadar, yani sıradan çıxarana kadar işlerimizi görməliyik ve Azerbaycan'ın bütövləşdirməliyik, Qarabağı Azerbaycan'ın etməliyik, Qarabağ bütövlükdə Azerbaycan'ın olmalıdır. İndi haqqında danışdığımız, biraz ehtiyatla danışdığımız rayonlarımız ve kəndlərimiz de mütləq ve mütləq işğaldan azad olunmalıdır. O bəyannamədə, bəyanatda adı keçən, ama bugün adı ümumiyyətlə yada salınmayan Qazaxın 7 kəndi de mütləq azad olunmalıdır. Digər ərazilərimiz de azad olunmalıdır. Azad olunmuş rayonlarımızın qalan kəndləri var, ha, saxlanılan. Hər kəs bunu bilir. Onlar da azad olunmalıdır və bir dənə də olsun, bir qarış da olsun torpağımız işğalda qalmamalıdır. İnşallah o gündə çox yaxındır və bu belə də olacaq. Allah amanında, gecəniz xeyrə qalsın, Allahın nəzarətində olsun. Sağ olun, sağ olun, var olun, Allah sizi qorusun, Mir Mahmud bəy. Çox təşəkkür edirəm. Sağ olun. Sağ olun, Allah'ım. Sağ olun.